Türkiyənin Baykar şirkəti Polşa vətəndaşlarına pul yığdıqları Bayraktar zərbə pilotsuz təyyarəsini Ukrayna Silahlı Qüvvələrinə pulsuz hədiyə edəcək. Bu barədə Türkiyə şirkəti pul yığımının təşkilatçısı Polşalı jurnalist Slavomir Sirakovskiyə məlumat verib. Dron üçün nəzərdə tutulan 22,5 milyon zlotu Ukraynaya humanitar yardım üçün göndəriləcək. Lazım olan məbləğdən artıq toplanan 1,8 milyon zlotu isə Ukrayna Silahlı Qüvvələrinə veriləcək, deyə Sirakovski bildirib. Xatırladaq ki, bu, Türk şirkətinin öz pilotsuz təyyarələrini Ukrayna Silahlı Qüvvələrinə ilk pulsuz təhvil verməsi halı deyil.